Salamlığının qeybinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadəva. Bu günə ölkəmizdə və dünyada baş verən ən son xəbərləri izləmək üçün yaxına eşləyin. Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizlik Xidməti Dövlət Sirri haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq barələrində məlumatın məxfiləşdirilməsi nəzərdə tutulan sığorta olunanlar üzrə dövlət icbari şəxsi sığorta ilə bağlı, dövlət sosial müdafiə fonduna təqdim edilməli olan sənədləri rəsmiləşdirdiyi gündən sonra 5 iş günündən gec olmayaraq kağız və elektron daşıyıcıda həmin fonda təqdim edəcək. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi haqqında əsasnamədə dəyişiklik edilib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmanda əsasən Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizlik Xidməti, Dövlət Sirri haqqında Azərbaycan Respublikasının Qanununa uyğun olaraq barələrində məlumatların məxfüləşdirilməsi nəzərdə tutulan sığorta olunanlar üzrə dövlət icbari şəxsi sığorta ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna təqdim edilməli olan sənədləri rəsmiləştdiyi gündən 5 iş günündən gec olmayaraq kağız və elektron daşıyıcıda həmin fonda təqdim edəcək. Dəyişikliklə prezidentin Təhlükəsizlik Xidməti şəhid və şəhid ailə statusu, ha belə müharibə veteranı statusu verilməsi barədə məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sisteminin al sisteminə daxil etməyəcək. Maska rejimi qayıtdı. Bu dəfə isə səbəb koronavirus yox, mikoplazma pnömonyasıdır. Çində maska rejimi artıq tamamilə hər kəsə tətbiq olundu. Hətta maskanı taxmayanlara nə qədər cərimə verəcəklər, bu da açıqlandı. Gəlin birlikdə izləyib baxaq görək, koronavirusda yaşadıqlarımız təkrarlanmağa başlayıbma. Koronavirus pandemiyasından sonra ilk dəfə ictimai yerlərdə maska rejiminə qayıdılıb. Çindəki bu dəfəki düşmən Mikoplazma pnimoniyasıdır. Pandemiya dövründə olduğu kimi sanitar normalara riayət etməyənlər cəzalandırılacaq. Beləliklə maska taxmayanlar 500 yuan, yəni təxminən 118 manat cərimə ödəməli olacaqlar. Bəzi hallarda isə qaydanı pozmaq hətta 10 günə qədər həbsdə nəticələnə bilər. Çin xəstəlikləri nəzarət mərkəzinin aparıcı mütəxəssisinin sözlərinə görə yeni COVID-19 ştamları hazırki epidemiya təhəffə verib. Həssas əhali qrupu 15 yaşdan 59 yaşa qədər olan insanlardır. Lakin xəstələrin sayı artmaqda davam edir. Bununla əlaqədar Çin hökuməti vətəndaşlara revaksinasiyadan keçməyi tövsiyə edir. Qızılcəyə yol xanlarının sayına görə dövlət siyahıları açıqlandı. 3-cü yerdə Qazaxıstandır. Bəs görək 1-ci və 2-ci yerlərdə hansı dövlətlərin adı qərar tutub? Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzlərinin müəssəələri dünyada qızılca xəstəliyinə yoluxma hallarının statistikasını dərrc edib, bu reytinqdə Qazaxstan Yəmən və Hindistandan sonra 3-cü yerdə qərarlaşıb. Qurumun məlumatına görə 2023-cü ilin may-oktyabr aylarında Qazaxstanda 12985 qızılca hadisəsi qeydə alınıb. Yəmən dünya reytinqində 1-ci yerdədir. Mərkəzin məlumatına görə orada 25216 hadisə qeydə alınıb. Sonrakı yerdə 14.927 hadisə ilə Hindistan gəlir. Qazaxstandan aşağı pillələrdə isə Efiopiya və Pakistan olub. Müvafiq olaraq hər birində 11227 və 8316 hal qeydə alınıb. Ümum Dünya Səhiyyə Təşkilatından verilən aylıq məlumatlara əsasən statistika bu cürdü. Burununda estetik əməliyyat keçirən xanımlar, bu xəbərimizi diqqətlə dinləyin. Həkimimiz deyir ki, əgər burununuzu kəstirmisinizsə 1 ay ərzində qətiyyən dikdəban geyinmək olmaz Düz buruna sahib olmaq istəyinin yaratdığı komplekslər bir çoxlarını uşaq yaşlarından bəri izləyir. Zahiri görünüşə narazılıq özünə inam azaldaraq əsl psixoloji problemə çevrilə bilər. Bu cür xoşa gəlməz hallar insanların, xüsusən də qadınların plastik əməliyyatlara üst tutmasına səbəb olur. İnsanlar bununla əlaqəli tənəffüs problemlərini, travma nəticəsində yaranan və ya anadan gəlmə qüsurları düzəltmək məqsədi ilə yaxud sadəcə formalarından narazı olduqları üçün rinoplastikaya üst tuturlar. Rinoplastika cərrahdan zərngər dəqiqlik tələb edən prosesdir. Bu zaman tənəffüs və iyilmə funksiyalarının nəzərə alınması zəruridir. Bəs burun əməliyyatından sonra patientlər nələr etməməlidirlər? Sualımızı Baku City Hospitalın uzman plastik cərrahı Elməddin Əvəzzadə cavablayır. Qadın xəstələrdə belədir, daha çox dikdəban geyinməmələrinisir, çünki yerin cazibə qüvvəsi artdığı üçün buruncunun düşmə riski var. 1 ay hardasa qoyuluq, çünki Yerincə cazibə qüvvəsi artdığı üçün dik tabaqda burun daha çox yerə yönəldiyi üçün buruncunda düşmə riski olur. Bəzi xəstələrdə geyillər heç olmura, amma biz bunu yenə də risk faktoru olaraq görürük və xəstəyə icazə vermirik. Həkim həm də əməliyyat olanların gecələr necə yatmasından, yuxu pozisiyalarından danışıb. Yatma pozisiyonu bir ay dəyişməməliydi, sağ-sol yatmamaldılar, çünki hər tərəfə, digər tərəfə yatanda və paralel yatışlar daha yaxşı olar, yəni sağa çönəndə Eyni vaxtda da sola çönməmlər, çünki ödəm yerini dəyişdiyi üçün xəstə hər dəfə özünü güzgüdə fərqli görür. Eyni, bir ay sonra sümüyə bir şey olmaz çünki artıq sümük birləşmiş olur. Ən əsası qırda faktordur ki, o yumşaqdır. Daha çox da əyri vurumlarda biz onu ortaya qoyuruq, amma onun da belə bir yaddaş var. Köhnə yerinə qayıtmaq istəyir. Bir çox tədqiqatlar göstərir ki, gözəllik üçün əməliyyat etdirən qadınlar psixoloji olaraq daha rahat və firavan həyat sürür, komplekslərdən qurtulma onların sosial həyatını müsbət tərəfə dəyişir. 19 yaşlı xanım 2 qədih içkidən sonra elə bir vəziyyətə düşür ki, həkimlər güclə onu özlərinə gətirir. Əvvəlcə deyirlər ki, tromf var, qanında hansısa laxtalanma var. Bir müddət bununla müalicə eləyirlər. Daha sonra məlum olur ki, sən demə bu gənc model xanım xərçəng kimiş. Bəzən ölkəmizdə yox, xarici dövlətlərdə də həkimlər səhlənkar və savatsız olur. 19 yaşlı gənc qızın iki qədəh içkidən sonra qusma və ishal, eyni zamanda üzündə çoxlu səpkilər yaranıb. Bir müddət sonra onda şiddətli öskürək və qan qusma başlayıb. Yeni Zelandiyanın Auckland şəhərindən olan Poppy Beagle Cleveland xəstəxanasına yerləşdirilib. Həkimlər damar trombozundan şübhələnib və ayağında qan laxtası olduğunu düşünüb. Xəstəyə qan durulaşdırıcı dərmanlar tətbiq edilib və iddialara görə Beagle-in davam edən narahatlığına məhəl qoyulmuyor. Bu müalicədən sonra gənc qız boynundakı ağrılara görə Yenidən həkimə müraciət edib, biopsiya və KT müayinəsindən xəstənin 3-cü mərhələ Hodgkin limfoması vəsələsində 6 santimetrlik bir şişin olduğu müəyyən edilib. Hodgkin limfoması bədənin mikroblarla mübarizə aparan immun sisteminin bir hissəsi olan limfa sisteminə təsir edən toxuma xərçəngidir. Amerika xərçəng cəmiyyətinin məlumatına görə, Hodgkin limfoması olan xəstələr üçün 5 illik sağ qalma nisbəti təxminən 89% təşkil edir. Bobbinin kemoterapiyası 4 ay davam edib. Onun dediyinə görə dözülməz ağrılar içərisində sağ qalacağını düşünmürmüş. Qəbul olunan ağrıkəsdicilərdən bağırsağında problemlər yaransa, bir neçə kilo itirsə də Poppy sağalıb və remisiya vəziyyətindədir. Onun bu hekayəsi mütəmadi müayinələrin nə qədər vacib olduğunu bir daha sübut edir. Vaxtında diaqnoz həyat qurtarır. Həkimlər mütləq ildə bir dəfə bütün müayinələrdən keçməyi tövsiyə edir. Ağlamaq gözəldir, tökülürsə gözündən yaşlar. Sezen Aksu'nun bu məşhur mahnısı bir çoxumuzun ən sevimliləri sırasındadır. Sən demə mahnıda deyilənlər əsl təkin məsələti imiş. Nəyə görə ağlamaq insan orqanizminə xeyırdır? Bu barədə bilmək üçün növbəti srajestimizi izləyin. Davamlı stress sistem xəstəliklərinin inkişafına, mövcud olanların isə xroniki formaya çevrilməsinə gətirib çıxarır. Stress ürək-damar xəstəlikləri, yüksək təzyiq, dəri xəstəlikləri və digər fəsatlarla nəticələnir. Bəs bu zaman özümüzü necə qoruyaq? Sakitləşdiricilər xilas yoludumu? Bəzi mütəxəssislər sakitləşdiricilərdən uzaq duraraq daha sağlam yollara əl atmağı məsləhət görürlər. Məsələn, su içmək. Su kortizol ifraz edən hormonun sintezinin dayandırılmasına kömək edir. Kortizol stress zamanı diqqəti gücləndirsə də, Onun çoxluğu əzələ ehtiyatlarının çox aktiv şəkildə istifadə olunmasına gətirib çıxarır. Fiziki aktivlik stresslə mübarizədə xüsusi önəm daşıyır. Belə ki, orqanizma neqativ təsir edən hər şey işlək əzələlərdə yanıb məhv olur. Yaxşı olardı ki, idmana və təmiz havaya daha çox vaxt ayrılsın. Qəribə səslənə bilər, amma göz yaşları sağlamlıq üçün həqiqətən də faydalı ola bilər. Onlar bədəndən zərərli maddələri çıxararaq orqanlara zərərli təsiri azaldır. Unutmamalıyıq ki, emosional vəziyyətimiz birbaşa orqanizma təsir göstərir. Odur ki, stresin yaratdığı kroniki fəsaddlar, yəni panika atak, apatiya, iştahsızlıq, davamlı təllaş, həyecan və bu kimi hallar aşkar olunduqda dərhal mütəxəssislərə müraciət edərək problemin həllini tapmalıyıq. Buguna olan səhiyyə xəbərlərimizi dinlədiniz. Dünyada və ölkədə baş verən ən son yenilikləri Səhiyyə televiziyasında, STV xəbərdə dinləməyə davam edin, izləməyə də əlbəttə ki, həmçinin eyni zamanda bizi sosial şəbəkələrdən TikTok, Facebook, Instagram və YouTube-dan izləyin. YouTube-da bütün bloqumuzun hamısına baxıb öz fikirlərinizi yaza bilərsiniz. Geri dönüşünüz, şərhləriniz bizim üçün çox vacibdir, çünki onlara əsasən onlar üçün bu xəbərləri hazırlayırıq. Özünüzü və doğumlarınızı qoruyun. Sağ olun, salam qalın.